2026-cı ilin sonuna dək 40 minə yaxın keçmiş məcburi köçkün mərhələli şəkildə Qubadlı, Zəngilan və Cəbrayıl rayonlarına qayıdacaq. Bunu jurnalistlər açıqlamasında Prezidentin Cəbrayıl, Qubadlı və Zəngilan rayonları üzrə xüsusi nümayəndəsi Vahid Hacıyev deyib. Dövlət proqramına əsasən 2022-26-cı illər əhatə edən dövlət proqramı, deməli 24 kənd, 5 qəsəbə və 3 şəhərin inşası Zəngilan, Cəbrayıl, Qubadlıda planlaşdırılır. Və artıq bu illəri Cəbrayıl şəhərində 712 mənzildən ibarət böyük bir kompleks artıq tikilir və inşallah 2 aydan sonra bir hissəsi təhvil veriləcəkdir. Və həmin bu deməli kompleksə artıq Cəbrayıl şəhərin sakinləri qayıdacaqdılar. Bu illəri planlaşdırılır 712 ailə. Vahid Hacıyev qeyd edib ki, Zəngilan və Qubadlı rayonlarında da geniş miqyaslı tikinti bərpa işləri davam etdirilir. Artıq 13 binadan ibarət bir kompleks tikilir və inşallah Zəngilan şəhərinin özündə də bu illəri sakinlər köçəcəklər. Digər tərəfindən Cahangirbəyli, Zəngilan rayonu Cahangirbəyli kəndində hal-hazırda tikinti işləri həyata keçirilir və Cahangirbəyli kəndində də sakinlərin köçməsini planlaşdırılır. Cəbrayıl rayonunun özündə Xorovlu, böyük bir Xorovlu qəsəbəsi var və həmin bu Xorovlu kəndinə bu illəri inşallah köçəcək sakinlərimiz var. Və onu da qeyd eləmək istəyərdim ki, Qubadlı rayonunun Marhuzlu və Zilanlı kəndində də artıq tikintilər başlanılıb və həmin bu kəndlərdə inşallah deməli köç nəzərdə tutulur. Prezidentin xüsusi nümayəndəsi həmçinin qeyd edib ki, Qarabağ regionunu bütövlükdə Azərbaycanın ekoregionu adlandırmaq olar. Mühtərəm Cənab Prezidentin tərəfə deməli sənəncamı ilə ümumiyyətcə işğaldan azad olunmuş ərazilər yaşıl zona elan edilmişdir və bu sayəsində bütün binalarda, inzibati binalarda, qeyri-yaşayış sahələrinin üstündə günəş panellər istifadə olunur. Ondan əlavə Zəngilan rayonunun özündə 4 kiçik su elektrik stansiyalar artıq fəaliyyət göstərir, ümumi gücü 42 meqavat təşkil edir. Ondan əlavə Ahalı kəndində Arximed tipli su qurğusu artıq fəaliyyət göstərir. 212 kilovatlıq su elektrik su deməli stansiyası və həmin stansiya vasitəsilə bütün Ahalı kəndin kəndi enerji ilə təmin olunur. Prezidentin xüsusi nümayəndəsi Vahid Hacıyev xatırladıb ki, Cəbrayıl və Zəngilan rayonlarının günəş enerjisinin inkişafı üçün əhəmiyyətli potensialı var.